Məmmədova Ayşən Rahim qızı. Məmmədova Aydan Rahim qızı. Çox gözəl. Məmmədova Ayşən Rahim qızı, Məmmədova Aydan Rahim qızı. Göranboy rayonu Düzqışlaq kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdləri. Bir daha sizi təbrik edirik. Uğurlarınız bol olsun. Biz Çağdaş Təhsil Komandası olaraq bir müddət əvvəl sizin məktəbiniz olmuşdu. Qabaqcıl şagirdlərin adlarını götürmüşdü. Sonra sizin ünvanınız olmuşdu. Sizə dərin təşəkkürümü bildirirəm ki, elmə təhsilə valideynləriniz qiymət verirlər. Biz də sizin adlı qəzetimizin xüsusi buraxılışı olan jurnalımızda vermişdik. Təbrik edirik. Bax, bu sizin yaxşı şagird olmanıza səbəbkar müəllimlərinizdir. O müəllimlərinizin adlarını deyə bilərsinizmi? Həşimova Şərifə. Zərifə müəllimə. Şərifə müəllimə. Bəs siz? Bəliyeva Nurlana. Nurlana müəllimə. O cümlədən də sizin valideynləriniz, Rahim qardaş, sonra ananızın adı nədir? Azadə. Azadə xanım. Çox gözəl. Onlara da öz adımızdan dərin təşəkkürümü bildiririk. İnşallah sən bizə və redaksiyaya, müəllimlərinə, valideynlərinə söz verirsən. Gələcəkdə ən yüksək balla ali məktəbə qəbul olmanıza söz verirsinizmi? İnşallah uğurlarınız bol olsun. Biz Çağdaş Təhsil Komandası da sizin uğur və nailiyyətlərinizi hər zaman şifalandırmağa hazırıq. Təşəkkürlər, təbrik edirik.